başlıyor. Abi, buyuruz. Salam, hoş gördük Reza Bey. Sağ olasınız, teşekkür ederim. İzleyicilerimize hatırladım ki Bakun Uysun bugünkü qonağı dünya şöhretli fotoğraf, jurnalist Reza Bey Degati'dir. Reza Bey Degati Azerbaycan'ın Azerbaycan reallıklarını dünyaya öz fotoları ile çatdırdı. Azerbaycan həqiqətlərini dünyada təbliğ elədi. Bir sıra kitabların müəllifidir. Onun fəlsəfəsində daha doğrusu onun fəaliyyəti insan gözəlliyini dünyaya çatdırmaqdır. Konfliktləri eyni zamanda göstərməkdir. Həm də Reza bəyə deyirlər ki, o jurnalist, humanist. Onun xeyriyyəçi işləri də var. Kitabları, artıq bildiyimə görə 5 kitabınız Azərbaycan haqqında 5 kitabınız oldu. Biz bu istiqamətdə söhbət eləyəcəyik sizdən. Təbii ki, Azərbaycanın Qarabağ həqiqətlərinin, Xocalı soyqırımın məsələsinin dünyaya çatdırılmasında sizin əməyiniz misilsizdir. Reza bəy, el ondan başlayaq. Neyi təqdim edə bildik dünyaya? Dünya Azərbaycanın həqiqətlərini görə bildi mi sizin simanızda, yəni sizin fotoların simasında? Bu həqiqətləri dünyaya çatdırmaq, bilirsiniz, ya hər həqiqəti dünyaya çatdırmaq, ya bir insana da çatdırmaq, həmişə iki məsələ vardır. Biri o, adam nə qədər özü istəyir onu öyrənsin, ondan əlavə onlar ki, istəmirlər ki, bu həqiqət dünyaya çatsın. Həmişə bu Təzad var. Bu təzad vardır. Bəli. Yəni, bir o adamdır ki, ya o ölkədir, ya o millətdir ki, istəyirlər həqiqəti bilsinlər. İstəyirlər. Amma onların başında ya bir hükumətdir, ya bir mediyadır, ya belə bir qrup vardılar ki, bunlar istəmirlər ki, bu həqiqət millətə çatsın. Mən də daha doğrusu bilsinlər, öyrənsinlər. Bəli. Və bu müddətdə neçə ildir ki, mən 40 il olur bu dünyaya həqiqətləri ki, görürəm. O həqiqətlər ki, mənə həqiqətdir. Bəlkə də elə adam olsun ki, bir zaman mənə görsətsin ki, o ki, mənə həqiqətidir, həqiqət dəyirdir. Mən həmişə bu da nə demək olar, fikrimdə vardır. Yəni, 100% heç vaxt, heç kəs deyə bilməz ki, həqiqət bu olubdur. Həqiqətin neçə üzü vardır, neçə, hansı bucaqdan adam baxsa, Yəni, deyirsiniz ki, insanlar məsələlərə hər kəs özünü öz prizmasından baxır. Mütləq. Kim necə görəcək? Mütləq. Məsələ budur. Bir də ona görə, bunları ki, mən dünyaya çatdırıram, dünyanın başqa ölkələrində hükumətə görə ya o lobby ki vardır onlarda başqa fərq edir. Məsələn, özü də deyirəm də, mən Qarabağ məsələsidir, dünyaya çatdırıram bir gün. Əfqan məsələsidir, bir cür çatdırıram. Filistin məsələsidir, bir cür çatdırıram. Kürt məsələsidir, bir cür çatdırıram. Ya başqa Afrikada məsələn, o soyqırım oldu, onu bir cür çatdırıram. Bunlar hamısı mənim işimdə, mənim bu peşəmdə eyni sözdür ki, mən bizzat görmüşəm, mən bunu yəqinəm ki, bu ki mən görmüşəm, mənim gözümdən bu həqiqətdir, bunu gələk dünyaya çatdıram. O vaxtdan ki, bunu adam görür, bizim adamın çiyninə elə bir ki, bir yük olur. Bu, və yükü gələk adam dünyaya çatdıram. Yükü çinlərindən ata bir növ. Düzdür da, yəni dünyaya çatdırmaq elə onun elə ki, odur da mənə. Ona görə nə qədər də çətin oldu, elə bir ki, adam istəyir bir 5000 metr dağın başına çıxa, üstündə də vardı, düzdür, çətindir, yorulur, susuz olur, yemaqsız olur, bunlar hamısı vardı da bu yol gedəndə, vırırlar adamı, həbsə törməyə salırlar, işkəncə verirlər, amma onlar o həqiqəti ki, adam üz qabağında vardı, onlar hamısı uşaq sözüdür. Yəni olur ki, həqiqətə doğru gedən yolda sizin qarşınızda heç nə kəsə bilməz.
Yox da, kəsə bilsəydi, mən kəsərdim. Bura çatmayardım. Bugün burada olmazdı. Bax, ümumiyyətlə, hərbi savaşlarda təkcə silahlar rol oynamır, Reza Bey. Təbii ki, burada rəsimlər rol oynayır, necə ki, fotolar rol oynayır, necə ki, siz çıxış elədiniz. Qələmlər öz sözünü deyir. Buna bir növ informasiya müharibəsi də deyirlər. Və Azərbaycan da bu ərəfələrdə bir informasiya müharibəsinə başladı. Siz də iştirak elədiniz. Ona görə də ayrıca təşəkkür elədik sizə. İndi də minnətdarlığımız var. Bax, bu proses necə gedir? Siz bayaq lobbini qeyd elədiniz ki, lobbiçilik, hansısa güclər buna mani olur. Yəni, bu prosesə mani olur. Bu bir dağa çıxmağa bənziyir, qeyd elədiniz. Bax, bu yolda nədir çətinlik, nələri müşahidə elədiniz? Azərbaycan diasporası, Azərbaycanın xaricdəki belə deyək, nümayəndələri, üzvləri, insanlar bu prosesdə bizə necə həmrəylik göstərə bildilər? Bax, istəyərdim siz daha yaxşı, daha gözəl bilirsiniz bunları deyərdiniz. Yaxşı siz deyirsiniz ki, müharibədir. Yəni, əslində, neçə cür müharibə gedir? Biri hərbi müharibədir, biri iqtisadi müharibədir, biri ictimai müharibədir və ondan başqa da informasiya müharibədir. Bunların hamısına əvvəldən başlanmamışdan əvvəl demək olar, hazır gərək olsun adam. Hazırlıqlı olur. Hazırlıq lazımdır. Baxın, bu ikinci müharibəni əslində indi görəndə tarixinə adam görür ki, bu neçə 5-6 il, 10 il bundan əvvəl planlaşmışdı. Bəli. Yəni, 26 sentyabrda başlamadı bu. 27 sentyabr, 27 sentyabrda başlamadı bu əslində. Bu, artıq baxanda, 30 ildir erməni işğalı ilə üz-üzəyik. Təbii ki, buna hazırlıq olmalıdır. Onu, amma əslində baxanda bu ikinci müharibə neçə il bundan əvvəl planlaşmışdı. O ermənilərin harada yerləri vardı, nə cür gedirlər, ekmalar, hamısı bunlar dəqiqləşmişdi. Ondan sonra başlandı. İnformasiya müharibəsi də eynidir. İnformasiya müharibəsi də gələ əvvəldən, neçə il əvvəldən planlaşı olsun, generalı olsun, polkovniki olsun, bəli, əskəri olsun, belə sursatı olsun. Bunlar da lazımdır. Olmasa müharibə mümkün olmaz. Mümkün deyil. Əgər olsa da müharibəni adam utuzar. Belə deyə yox. Bəli. Biz indi hərbi müharibəni utmuşuq burada Azərbaycanda. Amma informasiya müharibəsi maalesef utuzuruq dünyada. Necə utuzuruq? Niyə? Niyə utuzuruq? Ona ki, birinci odur ki, bu cür hazırlamaq ki, lazım idi müharibənin, bu hərbi müharibəsiyə, o qədər bu, demək olar, informasiya müharibəsi hazırlamamışdı. O qədər ki, lazımdı generali olsun, polkovniki olsun, əskəri hər yerdə. Özü də bu müharibə bir torpaqda getmir. Hərbi müharibə yeri bülünürdü. Qarabağ idi. 4-5 dənə rayon idi. Orada gedirdi. Bəli, amma informasiya müharibəsi dünyanın hər yerində gedir və qat-qat yerdədir. Bir mediyadır, bir sosial mediyadır, bir nəm informasiyondur, bir dezinformasiyon, yəni fake news-da yalancı informasiyondur və ondan başqa axı baxaq görək o düşmənin demək olar, onun bu informasiyon müharibəsində onun nə qədər qabiliyyəti vardı, o nə qədər bacarır, biz ona gələ hazır olur. Adekvat, bəli. Düşmən, yəni düşmənin səviyyəsi nə qədərdirsə, biz ona o dərəcədə cavab verməliyik, yəni adekvat cavab verməliyik. Və onu gələ biz eləyə biləyirik ki, əvvəldən bülax düşmən, yəni ermənilər hesab olanda, onlar 100 ildir Avropada, Amerikada kökləri vardı. 100 bəli. İldir. Fəaliyyət göstərirlər. Fəaliyyət göstərirlər. Və bütün fəaliyyət başqa hər yerdə görürlər, görsünlər. Amma onlar bir sahədə, indi dəqiq baxsız, mən bilirəm, mən 30-40 ildir Fransada olan Fransiyam, yaşayıram, görürəm bunları. Bunlarda bir
plan vardı evvelden ki bütün medyada adamları olsun. Fransa'da, Amerika'da bütün o büyük medyanı siz o emektaşların, işçilerin listine baksanız görürsünüz ki o her yerde bir ne diyorlar açar Bəli. Açarlı işçi vardı. Onlar Ermənlidir. Orada Ermənlilər vardı. Yani bunlar görürsünüz bülüplər ki bu müharibəni gələ orada olsunlar aparsınlar. Bəli. Biz hələ Azərbaycan demək olar çox geridə qalırıq. Çox gecdə qalmışıq bu məsələ bir. Və bu informasiya müharibəsinin demək olar nə qədər bunun əhəmiyyəti vardı? Əhəmiyyət belə olar. Düz sözdə əhəmiyyət. Bəli. Nə qədər bunun əhəmiyyəti var? Taza başlanıb bilmişik əslində. Bilirsiniz. Bəli. Düzünüz mən belə deyəndə mən neçə il olar indi 10 il olar görüşmüşüm birinci dəfə Parisdə Mehriban xanımla. O çox yaxşı bilirdi ki, bu informasiya müharibəsi nə qədər lazımdır. 10 il bundan əvvəl biz görüşəndə Parisdə belə bilinirdi. Yəni bu həddə çox gözəl bir demək olar bilinir ki, bu çox mühüm müharibədir. Onu indi yavaş-yavaş bütün həddə keçirtmək, nazirlərə, hökumətə bir yol, Azərbaycan şirkətlərinə, Azərbaycan səfirlərinə o hələ vaxt aparır. Hələ tamlığı ilə biz bunu dərk eləyə bilməmişik. Yox, yəni. Yox, hələ yox. Bu da çox yəni ki, yaxşı bir hal deyil təbii ki. Bütün yəni qeyd edirsiniz ki, bütün təkcə bir nəfərin, iki nəfərin bunu anlaması yetərli deyil. Yəni bütün Azərbaycan daxilində ümumiyyətlə Azərbaycan daxilində və dünyada yaşayan Azərbaycanlılar məhz bu istiqamətdə öz işini görməlidir, aparmalıdır. Buyurun. Azərbaycanda mən 87-dən gəlirəm da bura. Görürəm ki, burada nə cür inkişaf olur. Bir dana çox gözəl inkişaflar ki, Azərbaycanda olubdur. Bəlkə də çox adam bilməyə. Bu ADA Universitəsidir. ADA Universitəsi, bəli. ADA Universitəsi demək olar ki, dünyada ən yüksək indi universitetlərdən olubdur. Özü də yaxşı bir planla başlanıbdır. Yəni bunun arxasında bir nəfər ya bir qrup çox demək olar ziyalı adamlar oturublar. Yazıblar ki, Azərbaycana 10 ildən sonra, 15 ildən sonra, 20 ildən sonra bizə bu cür adam lazım olacaqdı. Və o adanı düzəldiblər. İndi baxanda o adadan oxuyub çıxanları görürsünüz. Dünya səviyyəsində bunlar eləyə bilirlər Azərbaycanı və sözləri yetirsinlər. Eyni ADA Universite halində biz də gələk bir dənə informasyon və communication universitatı açılsın Azərbaycanda. Ki biz indidən dünyaya 5 ildən sonra, 10 ildən sonra onları transfer eləyə bilək. Eləyə bilək ki, bizdə elə öyrənci olsun ki, bunları sabah deyək ki, bu 20 nəfər, bunlar gedəcəkdir, özdə təkmil Fransa dili danışırlar, bunlar gedib Fransada, özdə yüksək səviyyədə jurnalist başarırlar, bunlar gedib orada işləyəcəklər. Bu 30 nəfər də Germaniya dili öyrəşiblər, 100% danışırlar. Çox gözəl fikirdir. Bunlar gedələr orada olarlar, səfirliğimizdə. Baxın, indi bizim hələ indi Azərbaycanın elə səfirləri vardı dünyada ki, o millətin dilini danışmırlar. Ha. Bu ola bilməz axı. Özü də elə məmləkətlər vardılar ki, sizə onların dilini danışmasanız, onlar sizə yuxarıdan baxır, aşağıya baxacaqlar. Bəli. Avrupa'da. O kimdir ki bizim o elə səfirimiz Azərbaycan dilini bilmir? Axtarın tapın da görün də. Mən ad verməyəcəm amma aha. Çox vardılar. Aha. Demək Rəza bəy, siz çox gözəl məqama toxundunuz ki, o universitet yaransın, informasiya, yəni ki, beynəlxalq informasiya əlaqələrlə bağlı, yəni bir jurnalist qrupu formalaşsın mütləq. O universitetdə və dünyaya səpələnsin, müxtəlif dilləri bilsin və Azərbaycan həqiqətlərini həmin yerlərdə olduğu kimi təbliğ eləsinlər.
gözəl bir şeydir. Amma bir kimlərsə sual verə bilər ki, bizdə Bakı Dövlət Universiteti var və orada jurnalistika fakültəsi var. Var. Aha. Bu onda sizin cavabınız nə olacaq? Onun mənim cavabım odur ki, o jurnalizm fakültəsi ki vardı. Dünyanın bütün ölkələrində o cür jurnalist fakültəsi vardı. Hər bir yerdə, yəni elə fakültələr var. Vardı. Onlar da jurnalizmi hazırlayırlar ki, öz ölkələrində gəlsin Azərtacda deyinəm. Bəli. Az TV-dədir ya Bakı News-dadır, orada çalışsınlar. Bəli. O ona söz yoxdur. Bu ki mən deyirəm, bu başqa bir səviyyədə. Artıq bu lobbyçiliyin hazırlanmasıdır. Lobby də adın qoymaq olmaz. Yəni lobby biraz daha yüksək. Bu çox yüksək. Yəni elə adam elə gənc insanlar adam yaradır ya öyrədəcəkdir ki, bunlar əsən əcdaha deyirlər, nə deyirlər? Bəli, əcdaha olacaqlar. Gəlin orada, Kitay da olsa Kitay dilindən, Yaponiya da olsa Yaponiya dilindən, Fransa da olsa Fransa dilindən, özləri də dolu belə öyrəniblər, Azərbaycan tarixini bilirlər, Azərbaycanın iqtisadiyyatını bilirlər, Azərbaycanın bu məlumatı nə vardı? Bəli, proseslərin hamısından məlumatı bilirlər. Özdə yazıcıları vardı, foto çəkə bilirlər. Mən belə bir zət fikrim. Çox gözəl, çox gözəl həqiqətən fikirdir. Çox gözəl vardı ki, sizin bu dedikləriniz bir təklif kimi qəbul olunardı və tez bir zamanda gerçəkləşərdi. Reza bəy, siz bizim uçqun, yəni erməni vandalları, vəhşiləri tərəfindən dağıdılmış rayonlarımızda, ərazilərimizdə qarış-qarış demək olar ki, gəzmisiniz. Biz getmədiyimiz yerlərə getmişiz. Görmüsünüz o mənzərəni. Mən istəyərdim elə tamaşaçılar üçün, izləyicilər üçün də bir fikirlərinizi deyəsiniz ki, nələri gördünüz? Və sizdə hansı təəssüratı yaratdı? Mən bilirəm ki, 5-ci kitabınız ona həsr olunur. Artıq bu dağıntılardan sonra bərpa işlərinə həsr olunacaq. Amma əvvəlcə istəyərdim bu dağıntılara, gördüyünüz o pis ermənilərin törətdiyi o pisliyə pisliklə bağlı fikirləriniz deyəsiniz. Bilirsiniz, mən bu 40 ildir ki, indi bu işləyəm də, müpeşəm jurnalist kimin. Demək olar, bu 40 ildə az dünyada müharibə olubdu ki, mən onu görməyəm. Ya insanların lap belə o çətin vəxtlərində olsun ki, mən orada olmamışam. Ümumən, bəli. Dünyada da, belə bu 40 ildə. Bu vəxtlərdə bizzat ki, adam görürüm, mən həmişə görürəm, insanın lap belə o aşağı düşmağa da nə deyirlər belə? Rəzilliyi. Rəzilliyini görür adam. Amma insanın lap belə yuxarı insanlığını da adam görür bu hallarda. Bəli. Bilirsiniz? Aydın, bəli. Belə yaşayanda, rahat belə məmləkətdə yaşayanda adam insanları hamısını orta görür. Bəli. Bu cür vəxtlərdə müharibə oldu, dərginlik oldu, qaçqınlıq oldu. Onda insanların nə deyirlər, o ekstrem. Bəli, insanlar daha çox tanıyırsınız, daha geniş formada, belə geniş anlamda görə bilirik. İnsan kimdir? Nəyə qadirdir? Buyurun su için. O vaxtlərdə insanı dedirsə sizə, lap belə o rəzilliyi ki, insan nə görə, nə qədər aşağı ola bilər? Hansı addımlara, hansı əməllərə gedə bilər? Gedə bilər və o aynı zamanda da lap belə yuxarı nə qədər insan böyük bir zatdır. Bəli, varlıqdır. Nə qədər insan, o insan adı yaraşır bunlara. Bilirsiniz? Bəli, bəli. Hamısı belə görmək olar bu cür vaxtlərdə. Bu Qarabağ müharibəsindən sonra mən Qarabağ müharibəsi birinci müharibədə Xocalini görmüşdüm. Lap belə o pis soyqırımı çəkmişdiniz. Amma soyqırım mən başqa məmləkətlərdə görmüşəm. İraqda çəkmişəm,
Livan'da çekmiştim, Sarajevo'da çekmiştim. Demek olar az yok elə eyni hal o görmüştüm dünyada. Yani diyebilmem ki, Xocalı'nın soyqırımı bu 40 ilde en belə dəhşət olubdur. Dəhşətdi, ama onun kimin mən görmüşüm başka memleketlerde. Görmüşsünüz. Görmüşüm. Ama bu vandalizmi ki, indi bu Qarabağda mən görürüm bu 9 aydan, indi 10 ay oldu. Bəli, 9 ay, 10 ay geçir, bəli. Bunu heç yerdə görməmişdi. Ki insan bebelə rəzil ola bilər. Ki o işçi ermənilər görüblər Qarabağda. Mən hələ də 10-11 aydır bunu gedib görürəm, çəkirəm. Hələ də hər dəfə görəndə inanmıram ki bunu insan eləyər yəni. Bunu insan eləyə bilər. Demək insan deyil, vəhşidirlər. Bilmirəm nə ad qoymaq olar. Heç adların da vəhşi də çox az. Bilmirəm bunları, amma bunlar mən fikir edirəm ki bütün bu bunlara bir kolektif cəmi psixoloji məsələləri vardı bunların. Bilir. Yani elə millətlər vardılar. Adam biraz yuxarıdan baxanda, başqa baxanda deyər, necə bir adamı adam görəndə bir müddətdən sonra deyər, bu adamın psixolojisində problem var. Problem vardı. Mən dəqiq bu işi görürəm, bunlar görüblər. Ola bilməz ki, bunlar adi adam bu işi görə bilər. Yəni psixoloji pozulmuş xalqın nümayəndələridir də. Ermənilər gəlib bu hərəkəti törədirsə, həqiqətən də bunların normal psixologiya malik deyillər. Əgər bu işi görürlər. Bu işləri ki görüblər, hələ bu işləri ki mən o çəkirəm, bunları mən hələ heç çıxartmamışam. Bax, nə görmüsünüz oradakı, bax, sizi dəhşətə gətirib. Düzdür, biz çox, buyurun. Vaxtında mən bunları çıxardacağım. Vaxtında. İndi də görürsünüz, işimə baxanda, görəndə, görürsünüz də nə qədər bunlar vandalizm ediblər. Hamısını mən yayıram dünyada. Amma o inanmalı bir zətdir. İnanmalı bir şey deyil. Siz o müsahibələrinizdən birində elə mənlə söhbətinizdə demişdiniz ki, Fransada bir Azərbaycan diasporası onlarla iş görmək istəmişsiniz. Sizin işlərinizi deyəsən yaymaq istəyiblər, amma sonradan nəsə sizə dəstək olmayıblar, gəlməyiblər. Bu iki nəfər dediniz gəlib yanınıza diaspor, hansısa özünü diaspor nümayəndəsi adlandırıb, amma sonra yəni o işin təbliğatını aparmaqdan boyun qaçırıblar. Hatırlayırsınız mı? Ben bilirəm, bilirsiniz. Bunların hamısı bir təşkilat lazımdır. Yani bir insan ki özü bir xarici memlekette yaşayır, orada xarici vətəndaşı kimin olur, onun özünün min cür işi vardı, problemi vardı, vaxtı, yani öz zindəcanlığına gələr çatsın. Bəli. Amma indi mən bu çünkü görürəm bu yaxınlıqda Azərbaycanda bir diaspora təşkilatı var, bəli. Vardı. Əvvəldən də var idi, amma o cür ki mən görürəm, indi bunlar yaxşı fəaliyyətə başlayıblar. Aha. Neçə vaxtı mən görürəm, bunlar planları vardı, o planla gedirlər. Ona görə mən bu 10 ayda xaricdə olmamışam. Aha, olmamışsınız. Aha. Ki bunlar nə iş görürlər. Amma o ki mənə eşidirəm, o ki görürəm yazılarda, jurnallarda, görmüşəm ki, Azərbaycan diaspora təşkilatı biraz aktivləşib, canlaşıbdı, planları vardı və mən də onlarla indi nə demək olar, lazım olsa plan qoya bilməm ya ideya verə bilməm ki, bu cür lazımdır, bu iş lazımdır, bu iş lazımdır görməyə. Mən bu 10 ayın ərzində bir dəfə Fransaya getdim. Ev demək olar, əslində onu da getmişdim 3 həftə. 3 həftədə mən 4 dana Fransanın şəhərində sərgi hazırlamışdım. Yəni bu vaxt ki mən bir müddət ki mən burada
bu işleri görürüm. Paris'te benim ofisimdi, böyle bu cür news agency kimidir de, böyle bu cür bak. Bəli. Onların işlerinde olup değil, dünya, Fransa'da ya başka ülkelerde sergi hazırlasınlar, konferans hazırlasınlar mənə, interview hazırlasınlar, kitap çıxartsınlar. Onlar o işi görürler. Hamısını da demişim ki, yığın, toplayın bir yerde olsun. Mən gedim 3 hafta, gəlim 4-5 tane sergi açılışı idi, bir kitap çıxışı idi, konferans idi. Bunları bitirdim. Cun ve Cülay ayındaydı, 3 hafta. İndi de yine de oktobrun 2 hafta, 3 haftası oktobr ayında 3 hafta Fransa'da gedinəm, orada 4 tane sergim vardı, çıxışım vardı, konferansım vardı. Neyle bağlı dediniz bu Qarabağ meselesi, yoxsa ümumiyyətlə? Həmişə bilirsiniz, mənim sözlerim, sergilerim, demək olar tema olur. Mövzu, bu mövzu da coğrafya mövzusu heç vaxt olmur. Ki məsələn deyən bu bu məmləkətin haqqındadır ya bu mövzudadır. Məsələn biri olur dünya nə deyirlər? Dünya qadınların mübarizəsi. Aha. Mübariz qadınlar məsələn. Aha. Dünyada məsələn. Aha. Bu mübariz qadın deyəndə ki mən dünyanın bəlkə 20-30 ölkəsindən fotolarım var. Qadınları yığırsınız ora. Hə. Yəni mübarizə aparan qadınlar. Onların fotoları var məndə. Hə? Onda məsələn Xocəlinin o qadınlarını da onu da o keçirdilər və onu görsədəndə deyirəm baba bu Kolombiyada bu qadın olubdu bu işi görüb. Hindistan'da bu qadın olub, Afganistan'da bu və Qarabağda Xocəlidə də bu. Aha, bu oktyabrda olacaq serginiz nəyə həsr olunacaq? 4 tane sergi 4 mövzudur. Başqa-başqa mövzudur. Amma hamısında elə bu məsələni mən həmişə həm konferansımda, çünki əslində də buradan gedirəm. Yəni birinci başlayanda mən konferansımı, sərgilərimi elə birinci başlayıram ki, mən Azərbaycandan gəlirəm, Qarabağdan gəlirəm, 10 aydır oradaydım və belə bizzat görmüşəm, indi istəyirəm sizə təqdim edin. Ay, gözəl, gözəl. Siz 9 aydır, indi deyirsiniz, 10-cu aya keçir. Bu, Qarabağda bərpa işləri gedir, Reza bəy. Yəqin ki, onları izləyirsiniz, təbii ki, izləyirsiniz. Özü çox yaxından. Həm də fotolarını çəkirsiniz, təbii ki, bu da təbiidir. Bax, nədir sizin xoş olaraq, yəni, diqqətinizi çəkən, biz bərpa olunabilirikmi? Torpaqlarımızı bərpa edə bilirik. Mən özüm əsən fotoqrafdan əvvəl arxitektəm, memaram. Yəni universiteti qutarmışam, mühəndis memaram, amma da nəsə memarlar fotoqraf olur sonda. Buyurun. Ona görə bu bərpa olmaq mənə 2 ya 3 gözdən maraqlıdır. Biri fotoqraf kimi maraqlıdır, çəkəm görəm ki, o xarab yerləri ki mən görmüşdüm, təxribatı görmüşdüm, bunlar nə cür bunu bərpa edirlər. İkinci, arxitekt gözü ilə baxıram ki, görəm burada bu memarçılıq var idi, bu, indi nə cür memarçılıq necə olacaq, necə olur, necə olur. Üçüncü, amma demək olar bir dünya insan kimi ki, görür ki, eyni yerdə ki, bir grup adam təxribat aparıblar, indi başqa insanlar gəlirlər, onu bərpa edirlər. Gözəllikdir də, bərpa eləmək, demək olar, dünyada ən gözəl iş bərpa eləməkdir. Dünyada ən gözəl insanı iş görmək, bir xarabanı düzəltmək, gözəlləşdirməkdir. Gözəlləşməkdir, belə deyə yox. Hər kəs o işi gördü, yəni bu, böyük insandır, böyük belədir də. Və Qarabağın hər yerinə baxırsınız, təxribat olubdur. Bir dana bir yer tapmışsınız ki, orada təxribat olmamışdır. Hətta o evlər ki, ermənilər özləri yaşayırdılar, eyni evdə, orada gidəndə adam deyir, bunlar burada nəcür, insan mı yaşayır? Burada nəcür yaşayırlar. Şuşada oldunuz mu? Her yerde oldum. Şuşada oldu, Şuşada xüsusi gelirler orada. Ona göre indi bu bərpa işleri mənə elə bu üç bucaktan bakmak çok maraqlı gelir ve çok güzel de işlədirlər, çok maraqlıdır.
Aha. Bu əslində bu müqayisənin özü də bir əsər, foto əsərdir. Əslində bunun özü də böyük bir işdir. Bitti. Müqayisəli şəkildə. Ermənistan rəsmisi deputatı xanım bir deputat deyirdi ki, siz Qarabağ Ermənistanın ola bilməz. Özləri itiraf edir ki, çünki biz getdik dağıtdıq. Aha. Heç bir irəliləyiş etmədik. Amma Azərbaycan öz torpağını görür necə bərpa edir. Yəni onu ermənin özü də görür. Gözünü bağlı saxlayan Amerika, Rusiya və Fransa kim rəsmiləri ki var, hansı ki Ermənistanın bu belə deyək, vandallığını müəyyən mənada dəstəkləyirlər. Elə onlar da gözlərini açsın, görsə çox gözəl olar. Siz foto aparatınızı Aksona çıxaracaqsınız. Müsahibənizə demişdiniz ki, hələ ki müştəri yoxdur. Hətta mən deyiriz bir mata satıram alan olsalara, hətta mən almaq da istəyirdim. Zarafata. İndi necədir vəziyyət? Elə o plana hazırlıyıq da indi Yaşad fondu ilə. Yaşad fondundan hazırlanır mı? Yaşad fondundan hazırlanırıq ki, əslində mən bilirsiniz de necə əvvəldə siz dediniz ki, mənim adımda həm deyirlər fotoqraf, həm humanist deyirlər. Bəli, jurnalist, həm humanist. Mən bu foto işinə fəqat tanınmışam, amma eyni vaxtda da 40 ildir mən özümün bir qeyri-hükumət təşkilatı varımdı, fondum vardı ki, bu dünyanın ən gərgin yerlərində o adamlara ki lazımdır, jurnalizm öyrədəm, fotoqraf öyrədəm, video öyrədəm ki, bunlar öz sözlərin öz dürəyi ilə dünyaya çatdıra bilsinlər. Ən böyük də maalesef Əfqanistanda idi, böyük bir yaratmışdınız, təşkilat yaratmışdınız. Böyük bir üniversitə kimi yaratmışdınız, 20 il idi orada. Burada yaratmaq fikriniz yoxdur mu? Olsa niyə imkanı olsa mən mütləq çox gözəl olardı. Lazımdır. Çox gözəl olardı. Ona görə indi istəyirəm burada başlayım bu şəhidlərin uşaqlarını fotoqrafı öyrədən bir qrupuna ki onlar da öz zindəcanlıqların, öz fikirlərin, öz baxışları ilə bizə göstərsinlər ürəklərində nə vardı. Bu həm bir növ terapidir, art terapi deyirlər də, yəni incə sənət ilə terapi olmaq olur, rəssamçılıqla. Bir də planım odur ki, bu işlə mən bir qrup Azərbaycanın ən böyük incə sənət demək olar əməkdaşlarını yığan bir yerə mən fotoqrafçı, başqa fotoqrafçı, rəssam olsun, heykəl təraş olsun, dizayner olsun, müğənni olsun. İncəsənətin bütün sahələri. İncəsənət bütün sahələrinin ən yüksək adamlarını yığan bir qrup olsun ki, bunlar hərəsi bir qrup şəhidlər uşaqlarına öz bürəklərini öyrətsinlər. Mən foto ilə başlayıram. Bunu başlamağa da aparatımı haraca qoyacağım ki, biraz bu məsələyə maliyyə kömək olsun. Lazım, bilmirəm ki, o qədər ki lazımdır bundan çıxsa, olmasa da başqa kömək ola bilər insanlar. Aha. Məndən sonra istəyirəm rəssamları olsun, eyni onlar da 20-30 dana uşaqlara rəssamda öyrənsin, müğənni olsun müğənni, müsiqi başaran olsun, müğamçı öyrənsinlər, saz çalan olsun saz, heykəl tərəf olsun heykəl öyrənsin, bu cür. Gözəl, amma sizin bu aparatı erməni də alıb yandırmaq istəyirdi. O zaman sizə təzyiqlər var, davam eləyir mi? Buyurun, o barədə fikirlərinizi deyəsiniz. Çox vardı mənə təzyiqlər, bilirsiniz. Birinci təzyiq əslində odur ki, mənim Fransada sərgim olanda, konferansım olanda, bunlar nə qədər eləyə bilərlər, əvvəldən başlayırlar, sosial mediyada mənim əleyhimə yazırlar. Nə qədər bacarırlar. Amma indiyə kimi nə mənə yazıblar? Fransallar bunlara özləri cavablarını yazırlar. Bunlar da görürlər ki, mənim o nə demək olar, fransallar məni dəstək edirlər. Dəstək edirlər, ona görə susurlar. Sonra bir fiziki həmlələri olur. Gəlirlər sərgidə, bənər gətirirlər yazı, fotolarımın üstündə yazırlar, fotonu cırırlar, elirlər. O da maraqlıdır. O cür olanda mən deyirəm, qoy foto cırıq qalsın. Fransallərə göstərirəm, televiziyona, jurnalistə. Deyirəm, gəlin görün bu adam, bunlar Paris'te
Avrupa'nın ortasında. Bu işi görseler, görün bu adamlar Qarabağdakı tüfəng əlindeydiler. Ola bu milletin başına ne oyun gətirə bilərlər? Vəhşiləri müqayisə edin də bir adam ki burada gəlib bir dənə fotonu görə bilmir, cırırı. Görün indi orada Qarabağda bunlar ne iş görüblər? Ondan başqa mali təzikdir. Onu da nə cür edirlər? Mən çox yerlərdə bir projem vardı. Hər insan kimin bir proje istəyirəm, bir yaradan, bir sərgi hazırlayan, bir foto gedib sesiyə çəkəm eləyəm. Bunlar xəbər olanda o adamlara telefon edirlər ki, siz bu adamla işləsiniz, biz də sizinlə işləməyəcəyik. Yox, ya biz gəlib dağıdacı, yox, qorxudurlar adamları. Hmm. Elə vaxt olur ki, o adamlar da o müzələr olubdur, fondlar olubdur, hətta hükumət qıdatları olubdur ki, qorxublar bunların bu təhdid deyirik biz. Bəli, təhdiddir. Təhdid. Bunların təhdidindən qorxublar. Hmm. Mənə telefon ediblər ki, bağışlayın, biz də bu layihəni ləğv edirik. Yaxşı, azərbaycanlılar orada yaşayırlar, bilirik. Müəyyən imkanlı şəxslər də var. Sizə kömək eləmirlər yəni bu məsələlərdə? Gülərək keçdiniz. Rıza Bey, ben aparatınızı alıp yandırmak istediler. İstəyirəm bu məsələyə də toxunasınız. Mən birinci dəfə ki yazdım ki, mən aparatımı istəyirəm satan belə bir zat. Bu sosial mediyada çıxdı. 3 dana telefon oldu Paris ofisinə. 3 dana. Ki biz bu aparatı almaq istəyirik. Özü də belə fransız adı vermişdilər əvvəl. Ki biz belə, biri demişdi mən koleksiyoneram, biri demişdi mən Rıza bəyin çox belə fəniyəm, onu istəyirəm almağa. Necədir, nə qədər, belə bu da demişdi hərajdır, bu işə görəcəyik. Sonra birindən sonra biri, nə deyim olar, mazar eləmişdi. Eyni adamların biri ki deyirdi mən belə koleksiyoneram. Bu bir nəcür olmuşdu, birdən ürəyi patlamışdı. Özünü saxlaya bilməmişdi. Demişdi ki, mən erməniyəm, onu alıram ki, Erevanda meydanında bunu yandıram. Ha. Belə bizə söz. Revanşist erməni məfkurəsi burada da özünü göstərir. Onu da mən dedim bir yolda. Saxladı, onu da burada Bakıda fəqət. İnşallah ki, işləriniz daha da irəliyə doğru gedər. Uğurlarınız bollar və bu uğurların içində Azərbaycanımızın həqiqətləri dünyada göstərilər və nəhayət ki, o dünya gücləri Azərbaycanın torpaqlarının işğalda olmasını, erməni revanşizmini, erməni məfkurəsini bu fotolarda daha yaxşı görərlər, anlayarlar. Təşəkkür edirəm Rıza bəy, xoş gəldiniz. Çox sağ olasınız. İşlərinizdə sizə uğurlar. Siz də sağ olasınız. Təşəkkür edirəm burada hamı sizin əməkdaş işləri köməklərindən. Və mən əminəm ki, bu Qarabağ məsələsi o cür ki lazımdır biz dünyaya çatdıra bilsək. Da bu ermənilərin nə qədər də dünyada insanlar, Avropalılar, Amerikalılar bunlara belə bu cür dəstək versələr də görəcəklər ki, bunlar nə təxribatçıdır. Yəni, biz eləyə bilirik. Bizim əlimizdə indi o qədər sənət vardı ki, dünyaya çatdıraq ki, bunlar görün, bunlar nə cür adamdırlar. Bəli, imkanlarımız var. Sadəcə onu düzgün istifadə etməliyik. Düzgün yerə dünyaya çatdıraq. İnşallah. İnşallah. Siz varsınız. Yaxşı olar inşallah. Sağ olasınız. Sağ olun. Sağ olun.